Şabat, şalom. Şalom İsrail. Hər vaxtınız xeyirli olsun. Salamların ən gözəli ilə salamlayıram hamınızı. Yaşasın Azərbaycan İsrail dostluğu. Eşq olsun bu iki dövlətə. Var olsunlar. Yahudi hər zaman yaşayıb, qəlblərimizdə yaşayacaq. Hər zaman. Yahudi var olub olacaq da. Sağ olsunlar, var olsunlar. Gördüyünüz kimi mənim üçün müqəddəs olan bu iki bayrağı arxa fonda yerləşdirmişəm. Mənim üçün müqəddəs olan Yahudi bayrağı və Azərbaycanımızın üç rəngli müqəddəs bayrağını arxa fonda görürsünüz. Bu bir daha bunu sübut edir ki, tolerantlığı eşq olsun bu iki dövlətə. Eşq olsun Azərbaycan-İsrail dostluğuna. Əziz Yahudi qardaş və bacılarım, biz sizi çox sevirik. Hər zaman Yahudi dövlətinin yanındayıq Azərbaycan vətəndaşları olaraq. Bizi istəməyənlər ar olsunlar. Bizi istəməyənlər kor olsunlar, kar olsunlar. Amin. Yaşasın İsrail-Azərbaycan dostluğu. Am İsrail xay. Yaşasın Azərbaycan-İsrail dostluğu. Eşq olsun Yahudi dövlətinə. Bir daha Yahudi dövləti yaşayıb yaşayacaq da. Sağ olun, var olun.